Əsrlər boyu güc, qüvvət, məhsuldarlıq və yenilməzlik simvolları arasında olanlar sağlamlığa böyük faydalar gətirən əla qida növüdür. Nar keçmişdən qadınların məhsuldarlığı, bolluğu simvolizə edən bir simvol kimi istifadə edilmişdir. Nar ağacları müqəddəs sayılırdı və bu ağacları kəsənlər cəzalandırılırdı. Qədim mədəniyyətlərdə nar dini ayinlərə daxildi. İslamda isə cənnət meyvəsi adlanırdı. Narın bu qədər müqəddəs sayılmasının ən mühüm səbəbi onun sağlamlığa olan müsbət təsirlərinin olması, xəstəliklərdən qorunmasıdır. Narın həm xəstəliklərdən qorunmasında, həm də sağlamlığın yaxşılaşdırılmasında bir çox müsbət təsirləri var. Gündəlik qidalanma planlarında meyvə kimi istifadə olmaqla yanaşı, uzun illərdir alternativ tipdə də istifadə edilir. Qış aylarında soyuq dəymədən qorunmaqda çox təsirlidir. Təzə sıxılmış nar şirəsi meyvə kimi istehlakı ilə yanaşı, yüksək fitokimyavi maddələr ehtiva edir. Bu fitokimyavi komponentlər narın sağlamlığa müsbət təsirlərinin əksəriyyətinin məhsuldur. Narda olan fitokimyavi maddələr infeksiyaların və xroniki xəstəliklərin qarşısının alınması, xüsusilə xərçəngə qarşı qorunma kimi faydalara malikdir. Narın müntəzəm istehlakı bütün bu faydalı elementlərdən faydalanmağa imkan verir. Narın həm meyvə olaraq özündən, həm qabığından, həm çiçəklərindən istifadə etmək olar. Müəyyən müalicəvi məqsədlərlə peşəkarlar və həkimlərin məsləhəti ilə istifadə etdikdə də orqanizm üçün bir çox faydaları var. Və narın fəsli payız olmasına baxmayaraq, doğru şəkildə sərin, qaranlıq yerdə, quru yerdə saxlanıldıqda bir neçə ayda onun tam sağlam və keyfiyyətli şəkildə istifadə etməsinə səbəb ola bilərik. Günümüzdə nar şirələrinin yol kənarlarında satılmasını demək olar ki, hər birimiz şahidik və bəhbəhlə istifadə edirik. Mütəxəssislər bildirir ki, nar şirəsinin antisanitar vəziyyətdən satışı nəinki həmin insana fayda verir, hətta ciddi xəstəliklərin yaranmasına səbəb olur. Və bugün artıq narın mövsümü olduğu üçün küçədə açıq satışda nar şirəsinin satılmasına rast gəlirik. Təbii ki, nar meyvəsi qədər, nar şirəsi də kifayət qədər faydalıdır. Amma yaxşı olar ki, bunu mütləq mənşəyə bəlli olan və sanitar gigiyena normalarına əməl olunan yerdə alınması məqsədə uyğundur. Çünki bəzən şəraiti olmayan və yaxud da sanitar gigiyena qaydalarına əməl olmayan, vaxtı-vaxtında əllərin yuyulmasını təmin etməyən və yaxud da narın qabıqlı şəkildə şirəsinin çəkilməsi, narın üzərində olan torpağın, tozun və yaxud digər çirklərin şirənin tərkibinə keçərək insan orqanizminə keçməsinə səbəb olur ki, bu da bəzən həzm sisteminin pozulmasına, bir çox hallarda zəhərlənməyə və yaxud da hər hansı bir fiziki çirklənmə yolu ilə orqanizmə keçən bakteriyalar sayəsində orqanizmin müəyyən xəstəliklərə yoluxmasına gətirib çıxarda bilər. Qeyd edək ki, narın meyvə kimi bütün faydalarını təmin etməklə yanaşı, nar şirəsində antioksidant komponentlərin və fitokimyavi maddələrin daha yüksək konsentrasiyası var. Buna görə də bir stəkan nar suyu içməklə bir neçə narın tərkibində olan komponentlərdən faydalanmaq mümkündür. Burada diqqət çəkən məqam odur ki, narın şirəsi sıxıldıqda tərkibində pulpa itir. Həzm sistemini təmizləmək üçün nar istehlak edən fərdlər nar suyu yerinə narın özünü istehlak edilməlidir. Bundan əlavə bütün meyvə şirələrində olduğu kimi nar şirəsi də meyvəsindən daha yüksək glisemik indeksə malikdir. Buna görə də diabet xəstələri narın bütöv şəkildə istehlak etmələri faydalıdır. Təbii ki, söhbət təmiz şəraitdə sıxılan şirələrdən gedir. Soslarda, qəlyanatlarda və yeməklərdə dadlandırıcı olaraq tez-tez istifadə edilən nar sirpu sağlamlıq üçün daha çox faydalıdır. Ürək damar xəstəliklərinin qarşısının alınması, ağız və diş sağlamlığının qorunması, xərçəngin qarşısının alması kimi bir çox faydası olan nar şərbəti təhlükəsiz istehlak edilə bilən bir məhsuldur. Ancaq burada nəzərə alınması lazım olan ən vacib şey bazarda satılan nar siroplarının çoxunun təbii nar sirobu deyil, nar sirobu sosu və nar ətirli sos kimi məhsullar olmasıdır. Bu məhsulların tərkibində sağlamlıq üçün zərərli olan bir çox kimyavi komponentlər, xüsusilə də konservantlar ola bilər. Faydalı qida kimi istifadə oluna bilmək üçün təbii yolla və tanınmış markalarda satılan təbii nar sirobu kimi nar sirobunun üstünlük verilməlidir. Fərid Yusif, STV Xəbər.